Əslində Azərbaycan üzərinə gəlinir bu qüvvələr tərəfindən və istər Amerika Birləşmiş Ştatları Senatında baş verən hadisələr Azərbaycana yönəlik münasibət, istər Fransa Senatında, Fransa Nümayəndələr Palatasında, eləcə də Avropa Şurası Parlament Assambleyasında baş verənlər əslində bir müstəvidə yığmaq olar bütün bu Azərbaycan üzərinə gəlmələri. O müstəvidə ki, bu ayrı-ayrı güclər olmasına baxmayaraq, Azərbaycan üzərindən, region üzərindən maraqların üst-üstə düşməsidir. Və maraqlar üst-üstə düşmək o mənadadır ki, həmin güclər istər Azərbaycan üzərindən, istər Ermənistan üzərindən bölgəyə nüfuz etmək, bölgədə öz regionda öz mövcudluqlarını bu və ya digər formada bərqərar etməyi hədəfləyirlər. Yəni, burada dəfələrlə deyilibdir, erməni sevgisindən söhbət getmir. Ermənilərdən alət kimi istifadə edərək, bu alət olmağa vərdiş eləmiş bu toplumdan istifadə edərək, bölgədə hansısa formada mövcudluqlarını bərqərar etməkdən gedir. Və təbii ki, Azərbaycan müstəqil siyasət yürüdür. Azərbaycan xüsusilə də 2020-ci ildən sonra torpaqlarının əhəmiyyətli hissəsini işğaldan azad eləyəndən sonra bu hücumlar artdı. Ardınca biz 2023-cü il əslində böyük bir dönüş ili oldu. Biz 2023-cü ilin aprelində sərhəd boyu nəzarətimizi tam olaraq bərpa elədik. Nəzarət buraxılış məntəqəsi qoyulmaqla Laçın-Xankəndi yolu üzərindən. Ondan sonra üstümüzə gəlindi. Aşbada iki dəfə bununla bağlı qətnamə oldu, çağırışlar oldu. Ardınca da 19-20 sentyabr hadisələri Azərbaycanın keçirdiyi antiterror tədbirləri ilə 91-ci ildə müstəqillik əldə eləyəndən sonra ilk dəfə olaraq ərazi bütövlüyünü və suverenliyini bərpa etməsi təbii ki, bu güclər tərəfindən həzm olunmur. Yəni, biz Avropanın bir parçası üzə gəlinməsinin kökündə bu amildir. Yox, belə deyək. Niyə narahat olmalıdırlar? Yəni ki, onun kökündə nə dayanır? Azərbaycan Avropanın bir parçasıdır. Azərbaycanda sabitlikdə Avropa bizi qədər maraqlı olmalıdır. Separatizmin kökü kəsilirsə, bu çox faydalı Avropa üçün son dərəcə önəmli olan bir president yaradır. Nədən narahatlar? Yəni, o iki qətnaməni xatırlatdır. Biri Laçın, biri Ağdamda olur. Dünyada bir çox ölkələr separatizmdən, terrorizmdən əziyyət çəkirlər. Mən hər zaman deyirəm ki, Azərbaycan əslində öz torpaqlarını işğaldan azad etməklə, separatizmə son qoymaqla dünyada bir Azərbaycan nümunəsi yaratmış oldu. Biz bununla torpaqlarımızı təkcə işğaldan azad eləmədik. Dünyaya bir nümunə göstərdik ki, separatizmdən, terrorizmdən necə qurtulmaq olar və öz gücümüzə bunu elədik. 93-cü ildən bu yana BMT-nin 4 qətnaməsini Azərbaycan faktiki olaraq öz gücü ilə reallaşdırmış oldu. Ondan sonra Avropa Parlamentində elə iki dəfə həm Avropa Parlamentində, həm Avropa Şurasında torpaqlarımız işğal faktı ilə bağlı qərar və qətnamələr qəbul edilibdir, amma icra mexanizmi yox idi və qarşı tərəfə təsir eləmək imkanları bəlkə də olduğu halda bunu eləmirdilər. Biz öz gücümüzə bunları reallaşdırdıq. Sadəcə olaraq ona görə həzm eləyə bilmirlər, ona görə Azərbaycanın ərazi bütövlüyünü tam olaraq bərpa etməsini qəbul eləyə bilmirlər ki, bu bölgədə Azərbaycanın güclənməsi ilə faktiki olaraq yeni reallıqlar yaranıbdır. Və artıq onun fərqindədirlər ki, Azərbaycanla yanaşı Türkiyədə bu bölgədə söz və güc sahibinə çevrilibdir ki, bu da bunları qani eləmir. Dünya vaxtı ilə iki qütblü dünyaydı, sonra bir qütblü dünyaya cəhdlər olunubdur, elə Amerika Birləşmiş Ştatları bir hegemonluq etməklə və bugün artıq dünya çox qütblü dünyadır. Və bu qütblərdən birinin də Türk dünyası olmasını həzm eləyə bilmirlər. Bütövlükdə bu məsələlərin kökündə bir türkofobiya, türk düşmənliyi və bir İslam, də islamofobiya var ki, bu da xristiyan təəssübkeşliyidir. Bu iki amil imkan vermir ki, o özünü demokratik elan eləyən, demokratiyanın beşiği olduğunu elan eləyən dövlətlər, güclər burada baş verən hadisələri həzm eləyə bilsinlər.